Salam dostlar, bu günün digər yeni bir saytını təqdim edirəm. Saytın ilk video nə edər qismində var, çıxanlar qismində var. Birinci kanala e-mail ünvanı, ikinci, üçüncü kanallara sayta giriş bronunu yazıb qeydiyyat olursunuz. Sayta qeydiyyat zamanı heç bir bonus verilmir. Videoya başlamazdan əvvəl onu qeyd etdim ki, video yatırım tövsiyəsi deyil. Kanalda heç bir videoda yatırım tövsiyəsi edilmir. Sadəcə yatırım etdiyim saytları kanalda paylaşıram. Kvant VIP bölməsinə daxil olduqda VIP 1 paketinin 15 dollar qiymət olduğu və 16.36% gündəlik qazanç verdiyini görürük. VIP 2-nin 238 dollardır. Gündəlik 16.86% qazanç verir və digərlərinə də girib özünüz baxa bilərsiniz. Mən 15 dollar deposit etmişəm. Buradan Stat Kvant VIP-ni başladıram. Stat Kvant VIP-ni başladıqdan sonra gündəlik pulumu götürmək üçün biraz gözləməliyəm. Gözlədikdən sonra gördüyünüz kimi mənim hesabıma pul gəldi. Buradan Vizrava daxil oluruq. TR20 US-ni seçirik buradan. Bu isə 2.40 yazıram. Vizrava adres bölməsində US-ni TR20 adresinizi kopyalayıb yapışdırırsınız. İstər Binance istərsə də digər kriptovalyuta birjasında ola bilər. Ən sonuncu xanaya sayta giriş parolunu yazıb konfirm edirsiniz. Gördüyünüz kimi çıxarış uğurlu alındı yazır. 3-5 dəqiqə ərzində sizin hesabınıza pul gəlir. Depozit etmək istəyənlər üçün burada reşarj bölməsi yaradılıb. TR20 US-i yerinə basırsınız. Basdıqdan sonra sizə bir adres verilir. Həmin adresi depozitiniz etdikdən sonra sayta qədər reşarj komplektdə basırsınız ki, depozit təsdiqlənsin. Digər bir məsələ Invite Friends bölməsidir. Burada da sizin dəvət linkiniz və dəvət kodunuz yerləşdirilib. Həmən dəvət linki və dəvət kodu vasitəsilə level 1 referallarından 11%, level 2 referallarından 3%, level 3 referallarından 2% komanda gəlir qazancı əldə edirsiniz. Bu hissədən də saytın dilini türk dilinə yaxud da digər dillərə çevirə bilərsiniz ki, saytda yazılan sözləri başa düşə bilərsiniz. Sağ olun, sağlıqla qalın.